Özünə məxsus dadı, qoxusu, ətri ilə seçilən Balakən Zaqatala meşələrinin müalicəvi çiçəklərindən toplanılan və öz arıçılıq təsərrüfatımızın məhsulu olan meşə balı. Bugün inşallah bu müalicəvi bal haqqında qısa da olsa məlumat verəcəyik. Tərkibi zəngindir və ən əsası təmizliyən keyfiyyətinə tam zəmanət verilir. Meşə balı müalicəvi bir bal sayılır. Tərkibi mis, marqans, dəmir, yodla daha zəngindir. Bir çox xəstəliklərin müalicəsində, xüsusilə mədə turşuluğunun normallaşdırılmasında olduqca təsirli bir vasitədir. Xüsusilə səhər yeməklərində bu keyfiyyətli məhsuldan istifadə edə bilərsiniz. Çox qatı baldır və özünə məxsus dada malikdir. Sifariş etmək üçün səhifədəki nömrəyə saxlaya bilərsiniz.